Elruz'la oturmuşduk bir dəfə onun ofisində. Elruz mənə dedi ki, Yaqub, bir dənə mahnı var Sevda Rəkbərzadənin. Söylə yadında mı? Klip çəkmək istəyərsən mi? Söylə yadında mı? Qaralanda şam. Mən deyim ki, Elruz, öncə mahnıya qulaq asmaq lazımdır. Görün, mahnı məni inspire edir mi, yoxsa yox. Mahnını mən tanımırdım, bizim desəm, köhnə mahnılardan idi. Mahnıya qulaq asmaq çox xoşuma gəldi. Bəzi sözlərini başa düşmürdüm. Köhnə elə sözlər var idi ki, Azərbaycan dilində mən başa düşmürdüm. Amaya qulaq asdırdım. Dedim ki, bu sözlər nə deməkdir? O mənə başa saldı. Sonra oturdum, başladım yazmağa ssenari ki, bu klipi mən necə görürəm. Yaqub Allahverdiyev, fotoğraf. İşləyirəm Kanadada. Eyni zamanda da Cirque du Soleil'de production'da çalışıram. Montreal, Kanada'nın Ottawa'dan önce tam 5 il boyunca paytaxtı olmuş şehirdir. Montreal ticaret şehridir. Nəqliyyat şehri de hesab olunur. Mədəni şehirdir. Montreal'da may ayının sonundan etibaren ta sentyabrın 1-inə qədər hər gün mədəni festivalların keçirildiyi şehirdir. Tələbə şehridir dedi və ən əsası Montreal'a gəlməyənlər belə o şeyin adı çəkiləndə onu artıq tanıyırlar. Söhbət Cirque du Soleil-dən gedir. Cirque du Soleil-in də doğulduğu, fəaliyyətə başladığı şəhər məhz Montreal-dır. Cirque du Soleil-ə gəlməkdən təmiz fərqli sahədə oxumuşam. Mən oxumuşam politologiya. Azərbaycanda oxumuşam beynəlxalq münasibətlər. Amma heç vaxt o sahədə işləməmişəm. Fransada oxuyanda politologiyanı mən işləyirdim konservatoriyada. Ondan sonra teatr, muzey və sonra yeganə yerdə işlədim ki, işimlə bağlı Avropa İnsan Hüquqları Məhkəməsində işləmişdim. Ondan sonra da Kanadaya köçmüşəm və sirkdə işləməyə başlamışam. Cirque du Soleil-də Azərbaycanlılar çox azdır. Mən bildiyim qədər bir dənə qız var, artist Cirque du Soleil-də. O Corteo deyə bir show var Cirque du Soleil-in. Orada qabaqlar artist idi. Amma artıq orada işləmir deyilsən. Bir dənə də oğlan var idi, Zumanici deyə bir proyekt var idi. Orada Azərbaycanlı oğlan var idi, orada idi. Bir də mən Cirque du Soleil-dən əvvəl çox yol keçmişəm. Çünki ondan əvvəl balaca bir sirk kampaniyası vardı Montreal-da, Cirque Eloise. Mən orada işləmişəm. Hətta Cirque Eloise-ı Bakıya gətirməyə mən kömək eləmişdim ki, Bakıda bir Cirque Eloise-ın şousu olsun. Cirque Eloise-ı işlədikdən sonra Cirque du Soleil-lə mən tez-tez kontakta keçirdim ki, mən çünki orada çox işləmək istəyirdim və Cirque du Soleil axırda özləri mənə kontakta keçdi ki, bizdə belə bir iş var, siz maraqlanırsa sizlə işləmək istəyirik. Mən də razılaşdım və indi Cirque du Soleil-də işləyirəm. Cirque du Soleil-in doğrudan da tarixi maraqlıdır. Çünki Cirque du Soleil başlayanda 3 nəfər idilər və Cirque du Soleil başlayanda küçədə sirk göstərdilər sadəcə. Yəni ki, belə böyük bir zallarda falan göstəriş olmurdu. Və yavaş-yavaş Cirque du Soleil böyüməyə başlayır və 90-cı illərdə Cirque du Soleil böyüməyə başladı və tanınmağa başladı. Alegria kimi bir show var idi, Mister kimi bir showlar var idi. O, hansı ki Vegas'da da hal-hazırda. Elə bir showları eləyə-eləyə Cirque du Soleil böyüməyə başladı. Cirque du Soleil yeganə sirk kampaniyalarının biri idi ki, hansı ki heyvanları istifadə eləmirdi sirkdə və insanlara maraqlı gəldi ki, sadəcə akrobatlar var və heyvanlardan artıq istifadə etmirlər sirkdə. Ona görə Cirque du Soleil böyüməyə başladı. Cirque du Soleil hal-hazırda tam olaraq bilmirəm neçə dənə tur var. Çox tur var dünyada və Vegas'da residence şoular var. Vegas'ın şoları daha maraqlıdır çünki onlar köhnə Cirque du Soleil'in şoları olduğuna görə insanlara daha maraqlı gəlir gedib onlara baxmaq. Hər adı nostalgiya olur və ya çünki əskidən Cirque du Soleil daha çox fikir verirdi. Poetik tərəfə sirkin hal-hazırda daha commercial olur. Cirque du Soleil çox sahədə olduğu kimi. Amma qabaqlar daha poetik, daha artistik olurdu. Ona görə məncə insanlara o daha maraqlı gəlir gedib Vegas'da onlara baxmaq. Həm də Vegas'da Elvis Presley var, Michael Jackson var. Fanatları gedir, baxır. Vatandaşlar şoudan qazanırlar. Tutaq ki, artistin eksperiyansına bağlıdır. Nə qədər, neçə ilə
sahədə experience var deyə. Belə hardasa 250-350 dolar arası hər show başına artist pul qazana bilir. Tutaq ki, bir gündə 3 dənə show varsa, hər show başına artistin indi experience-nə bağlıdır, ona görə pul qazana bilər. Elə artist var ki, dünyaca məşhur 600 dolar belə ala bilər show başına və Cirque du Soleil onların yemək pulunu, otel pulunu, gediş pulunu hamısını ödəyir. Artist qazandığı pulu adətən hamısı özünə qalır və ya başqa şəxsi işlərinə xərcləyirlər. Conditionslar çox yaxşıdır Cirque du Soleil-də artistlər üçün. Çünki insurance-ları var, per diem, yəni yemək pulları var. Otellər, yaxşı otellər seçir Cirque du Soleil. Çünki Cirque du Soleil-in adı olduğuna görə adətən Hilton və ya başqa o tip otellərlə işləyirik ki, artistlər sonra peşman olmasınlar və security çox vacibdir Cirque du Soleil-də. Hansısa bir teatra və ya arenaya və ya şapitoya getdiyimiz zaman ilk öncə security üçün bir çox yoxlamalar olur ki, artistlərin security-si vacibdir. Mən Fransada yaşayarkən, mən Fransadan getmə səbəbim Cirque du Soleil olmuşdu. Mən Fransadan gedəndə mən dedim ki, mən gedib orada Cirque du Soleil-də işləyəcəm. Və mənim kollegalar mənə dəli kimi baxırdılar ki, bəs onlar sənə kontrakt verib, yox, amma mən gedib orada işləyəcəm. Onlar dedi, okey, hətta mən gedəndə mənə bir dənə poster verdilər, Cirque du Soleil-in posteri ki, dedilər ki, ümid edirik istəyinə ulaşacaq və istədiyimə çatdım, yəni ki, Cirque du Soleil-də işləməyə başladım. Dünyada bütün atletlər və ya artistlər Cirque du Soleil-də işləmək üçün ölürlər ki, çünki ora girdinsə, bütün başqa sirk kampaniyaların qapıları sizin üçün açıq olacaq. Foto sənəti məndə çoxdandan var. Düzün desəm, mən haradasa 20 ilə yaxındır, 15-20 il arasıdır ki, mən şəkil çəkirdim. Amma həmişə özüm üçün, hobi üçün çəkirdim. Və mənə dostlarım deyirdi ki, həmişə, Yaqub, səndə yaxşı göz var, səndə yaxşı hiss var, sən gərək bu sahədə davam eləyəsən. Amma mən həmişə Instagram çıxdıqdan sonra Timboli mənə fotoqrafiya biraz söndü. Çünki hər kəs başladı şəkil çəkməyə və məndə biraz yarandı belə bir his ki, mənə üçün fotoqrafiya belə deyil, fotoqrafiya təmiz başqa mövzudur. Bir ara fotoqrafiyanı tamamilə dayandırdım Instagrama görə, çünki hər kəs şəkil çəkirdi və bəyənmirdim o çəkilən şəkilləri. 4 il haradasa fotoqrafiya əl vurmadım. Ondan sonra bir gün yuxudan oyandım, dedim ki, mənə nəsə çatmır, elə bir ki, boğulursan. Getdim özümə fotoaparat aldım, yaxşı. Və başladım şəkil təzəmini çəkməyə, sonra getdim universitetə yazıldım fotoqrafiyanı oxumaq üçün. Kollejdə oxudum fotoqrafiya üzrə, commercial photography. Orada oxuya-oxuya çox şey öyrəndim. Hal-hazırda yenə də özüm treyninglər keçirəm də. Çünki mən fashion, daha çox fashion və portret eləyirəm və fashion portret elədiyin zaman hər gün gələk öz üstündə işləyirsən, çünki bu sahə hər gün dəyişir və hər gün gələk nəsə yeni bir şeylər öyrənərsən. Lighting dəyişir, styling dəyişir, pozlar dəyişir və ona görə hər gün gələk özünün üstündə işləyəsən. Hal-hazırda iki sahədə işləyirəm, həm sirk, həm fotoqrafiya. Ona görə ikisini də çox sevdiyim üçün həyatımdan çox məmnunam. Fotoqrafiyadan pul çox yaxşı qazanmaq olar, amma baxar hansı sahədə eləyirsiniz. Tutaq ki, mən elədiyim sahədə çox pul qazanmaq olmur, çünki məndə daha çox art sahəsinə gedir deyə o sahədə çox pul olmur. Amma yenə də pul qazana bilirəm, çünki mən özüm seçirəm proyektləri, hansı proyektlər mənə daha maraqlıdır, onu gedirəm, eləyirəm. Amma əgər ki, hansısa fotoqraf wedding fotoqrafi var, yəni toyları çəkmək istəyir, yeni doğulan uşaqları, hamilə qadınları, və ya corporate photography, yemək fotoları falan, onlarda çox pul var. Yəni, o sahə məni maraqlandırmır, düzünü desəm. Çünki mənə çox maraqlı gəlmədiyi üçün mən o sahəyə getmirəm. Çalışmışam eləməyə, amma şəkilləri görəndən sonra xoşuma gəlmir, demişəm, yox, mən eləmirəm. Çünki mənim adım gedir deyə hər şəkildə, ona görə etmirəm onu. Amma mənə tanıdığım insanlar var ki, hansı ki toylara, çəkilişə gedirlər və onlar çox yaxşı pullar qazanırlar. Keçənlərdə bir dənə oğlan vardı, marketinqdə işləyir. Ondan söhbət eləyirdik ki, Instagramı necə mən reklam eləyim falan. O mənə özü dedi ki, səndə Instagram daha çox artdı deyə çətindir də klient tapaq. Amma yenə tapa bilirəm, çünki mən özüm art sahəsində olduğum üçün tanışlarım var, sirk, rəqs, teatr, aktyorlar, onlara görə
yine de pul kazanabilirim. Ya Goop, c'est un ami déjà pour commencer. Et puis effectivement, je me lance actuellement dans une activité entrepreneuriale où j'aide moi-même les entrepreneurs, les jeunes entrepreneurs à se lancer, à accomplir toutes les tâches qui leur prennent énormément de temps et d'énergie pour qu'ils puissent, eux, se focusser sur leur activité de cœur, sur leur zone de génie. Et Yagou, c'est un entrepreneur, c'est un photographe talentueux et il m'a approché pour que je puisse l'accompagner et l'aider justement sur ces missions-là. Donc, on va essayer de collaborer ensemble. Moi, je suis très heureuse de pouvoir travailler avec lui. Je pense que ça va être un de mes premiers clients et c'est ça. Her bir fotoğraf istese Vogue Italia'ya öz şekillerini gönderebilir. Ondan sonra Vogue Italia'nın art direktörleri şekillere bakır, beğenirse onları seçir ve öz saytına koyur. Mənim bir neçə şəkillərim Vogue Italia tərəfindən seçilmişdi və saytlarında paylaşılmışdı. Və düzün desəm, ilk dəfə seçiləndə mən artıq demişdim ki, artıq ölə bilərəm. Vogue Italia'da saytında artıq şəklim çıxıb, artıq özümə güvən də gəlir. Həm də ki, şəklin hansısa bir böyük bir jurnal tərəfindən, nəşr tərəfindən seçilir və bəyənilir. Həm də ki, Vogue Italia, bir çox Vogue var dünyada. Vogue Italia mənim ən sevdiyim jurnallardan biridir. Çünki onları daha çox art sahəsi olur deyə daha çox maraqlıdır. Yəni ki, hər bir fotoqraf, əgər mənim izləyən fotoqraflar da varsa, istəsələr Vogue Italia saytına yazır Foto Vogue Italia, ora gedib öz şəkilini paylaşa bilərlər və ondan sonra Vogue Italia özü seçir. Vogue-da nəşr olmaq çox çətindir. Yəni ki, gərək həm ya tanış ola, ya da ki, ən çox tanışlarla olur o sahələrə girmək. Hər yerdə olduğu kimi, amma mənə başqa yerlərin açdı. Çünki insanlar saytına baxanda ki, Vogue Italia'da nəşr olunub da, Vogue İtalyan saytında artıq nəşr olunub bəzi fotoları. İnsanlara belə bir təsərrüat yaradır ki, okey, bu oğlanın demək ki, talantı var. Daha çox mən özüm üçün eləmişdim onu düzünü desəm, nəinki başqalarının fikri. Çünki mən artist olduğum zaman, çünki artda hər dəfə özündə belə yuxudan durursan deyirsən ki, mən çox pis artistəm, dayandırmaq lazımdır, gərək gedim başqa sahədə işləyim, çünki bu sahədə mən yaxşı deyirəm. Amma elə bir jurnallar, nəşrlər sənin fotoğrafını bəyənib seçəndən sonra özünə güvən yaranır ki, okey, o qədər pis deyirəm. Yəni ki, işlərim yaxşıdır ki, onlar görür və seçir. İki səbəbim var Montrealda. Birinci səbəbini fransız dili olduğu üçün. Çünki mən Fransada yaşadığım, məndə fransız dili idi. Fransada yaşadığım zaman fransız dilində danışırdıq. Və Fransada mən yaşadığım zaman Fransadan artıq bezmişdim. Yəni ki, istəyirdim Fransadan getmək. Hara gedim? Dedim, Montreala gedim. Həm orada Cirque du Soleil var, Cirque du Soleil-də işləmək istəyirəm. Həm də ki, fransız dilində danışırlar, mənə daha rahat olacaq. İki səbəbə görə, həm də ki, art sahəsi Montrealda daha çoxdur. Yəni ki, fikir vermişsiniz ki, yəqin Montrealda art hər yerdə var. Yəni ki, çox asandır bu Montrealda incəsənət sahəsində nəsə eləmək. Amma mənim tanıdığım bir çox artist var ki, rəqslə məşğul, contemporary dance eləyirlər, teatr eləyirlər, rəssamdılar, street art eləyirlər, fotoqrafiya eləyirlər. Deməzdim ki, hamısı pulla oynayır, yox. Amma çünki artistlərin çoxu mənim özüm birinci pul gəlmir ağlıma ki, hansı bir iş görəndə. Çünki art elədiyin zaman məncə birinci incəsənətdə məşq olsa birinci ağlına pul gəlirsə, o incəsənət deyil məncə. O isə olur başqa sahə, biznes. Mən incəsənətə biznes kimi baxmıram. Mən incəsənət çünki duyğu ilə eləyirik, pulla eləmirik. Ona görə əgər duyğusuzdursa, orada pul var. Duyğu ilə eləyirsənsə, məncə pul qazanmırsan. Pul önəmli deyil məncə o qədər, çünki özün necə özünü xoşbəxt hiss edirsən, məncə o önəmlidir. Düzdür ki, pul lazımdır, Eiffel-nə demək, yaşamaq üçün və s. Amma yenə də Montrealda mən tanıdığım çox artistlər yaşayırlar, amma yəni ki, gedib sabah ev ala bilməzlər özlərinə və ya bahalı maşınlar ala bilməzlər, ildə 3-4 dəfə harasa səyahətə gedə bilməzlər. Amma yenə də hamısı xoşbəxtlər, çünki istədiyi işlərlə məşğuldurlar. Montreal xoşuma gəlir, çünki Montrealda daha rahatdır yaşamaq. Qış çətindir, qış çox soyuq olur. Qışda biraz depressiya başlayır, amma
İndi qışda mən Cirque du çox travel elədiyimə görə çox hiss etmirəm. Həm də qışda çalışım Bakıya getməyə ki, bir 3-4 həftəlik ki, qışı çox görmüyüm burada. Amma yayı çox sevirəm, çünki yayda art proyektlər çox olur. Mən nağılları çox sevirəm oxumağı. Uşaq vaxtı da sevirdim. İndi də sevirəm nağılları oxumağı. Mənə gələ gəlir ki, nağıllar insanı həmişə nəsə öyrədir. Baxmayaraq hansı yaşdasan. Və mən həmişə fotoqrafiyada sevirəm. Ya literatur, ya ədəbiyyat, ya nağıl, ya musiqi, ya rəssamlıq. Onlar məni həmişə inspire edir fotoqrafiyadan. Bir ara mənə nağıllar başladı inspire eləmək ki, onların haqqında mən nəsə çəkiliş edim. Başladım nağılları, ən sevdiyim nağılları. Tıxtı xanımda ən sevdiyim cizgi film və nağıllardan biri olduğu üçün onun çəkilişini elədim. Çox maraqlıdır, çünki onun üçün yubqa tikmək lazım idi, onun üçün korset eləmək lazım idi, onun üçün make-up hamısını mən fikirləşdim, Photoshop-da çəkdim, necə görürəm də yubqanı, amma daha modern də, daha səvrimi üslubda eləmək istəyirdi. Tanış dizayner tanışım var, ona göndərdim, ona çox maraqlı gəldi. Ona hadi Tıxtı xanımın tarixçəsini danışdım. Çox maraqlı gəldi ki, eləyək. O mənə çəkdi yubqa, o çəkdi kostümün hamısını elədi və çəkiliş elədi, çox maraqlı oldu. Zülfiyə xan Babayev də ikinci dediyim mühəndilərdən biridir ki, çox sevirəm. Çünki uşaq vaxtından həm Zülfiyə, həm də Sevda Rəkbərzadə, o vaxtlar Rast qrupu idi. İki mühəndi var idi ki, mən Azərbaycanı çox dinləyirdim. Elruzdan yenə gəldi təklif. Zülfiyə xan Babayev və mən Bakıda olduğum zaman o dönəm Zülfiyə xan Babayev klip çəkiliş edirdi. Zülfiyə xan Babayevə zəng elədik. Birinci Zülfiyə xanım hər kəsi bəyənmir. Biraz çəkindi ki, yox, bilmirəm, mən tanımıram falan. Amma sonra mənə tanış olduğu zaman mən onun şəkillərini çəkdiyimdən çox xoşuna gəldi. Hətta iki albomun coverını elədi mənim çəkdiyim şəkilləri. Mən ondan çox məmnun idim ki, demək ki, Zülfiyə xanım bayaq xoşuna gəlibsə, demək ki, nəsə yaxşı bir iş görmüşəm. Mən ondan tanış olmaq mənə çox çox yaxşı idi, çox xoş idi ki, elə bir sənətçi ilə tanış oldum. Birinci onu demək istəyirəm ki, Azərbaycanda yaşayan insanlar öz arzularının arxasında getsinlər. Çünki bilirəm ki, incəsənət falan hamısı çətindir, amma əgər kimsə incəsənətlə maraqlanmasın və ya qorxursa, məncə qorxmasın, arxasınca getsin. Əgər varsa talant, mənə elə gəlir ki, o insan haradasa çıxacaq üzə. Və çalışmaq lazımdır çox, çünki incəsənət çox çətin sahədir. Hər gün öz üstündə çalışmaq lazımdır. Hər şey özümüz edirik, marketing, promotion, art director, hamısını özün olursan. İstəyirlər Kanada'ya gəlmək, Montreal super bir şəhərdir. Art üçün hər sahədə painting, kino, teatr, bütün Hollywood filmləri Montreal'da çəkilir. Axırıncı Scream Montreal'da çəkilib. Bütün böyük proyektlər Montreal'da olur. Ona görə Montreal'da o sahədə iş var. Yəni ki, kim istəyirsə gəlmək, buyursun, gəlsin.